distan təhsil tələbi ləğv edilib və əyani təhsilə keçid müəyyən edilib. Unikalov xəbər verir ki, bu Nazirlər Kabinetinin xüsusi karantin rejimi dövründə Azərbaycan Respublikasında fəaliyyət göstərən təhsil müəssisələrində tədris və təlim-tərbiyə prosesinin təşkilinin müvəqqəti qaydalarında etdiyi dəyişikliklərə verdiyi izahda bildirilib. Qeyd edilib ki, təhsil alanların dərslərdə əyani iştirakının könüllülük prinsipi əsasında olması ləğv edilib.